Bəli, Milli Şura noyabrın 2-sinə təyin etdiyi mitinqə Liberal Demokrat Partiyası olaraq sözsüz ki, biz dəstək verəcəyik. Bundan qabaq da Liberal Demokrat Partiyasının üzvləri Milli Şuranın keçirdiyi mitinqlərdə iştirak ediblər və dəstək veriblər. Liberal Demokrat Partiyası olaraq biz bütün demokratik qüvvələrinin keçirdiyi mitinqlərdə iştirak etmişik və dəstək vermişik. Polis zorakılığından nə demək olar? Sözsüz ki, biz bunu pisləyirik və bu ilə bağlı bəyanat da vermişik. Oktyabrın 19-u keçirilən, Milli Şuranın keçirilən mitingdə kütləvi şəkildə deməli, polis zorakılığı olub, dinç nümayişçilərə qarşı, jurnalistlərə qarşı, orada heç belə deyək, yaşı baxmayıblar polislər, bu internet kanallarını biz izləmişik və orada deməli, necə bu mitingdə iştirak edənləri asfaltla sürüyüblər. Sözsüz ki, biz bunu pisləmişik və bu ilə bağlı bəyanat da vermişik. Bunun deməli, orada iştirak edənlərin polis əməkdaşların və yaxud da ki, hansı bir başqa bir qüvvələrin tapılması, istintaqa cəlb olunması və cəzasının verilməsini biz tələb etmişik. Əli Kəriminin özünün deməli, belə bir hərəkət etməsi, məncə bu fikri yayanlar deyəsin, özləri hardasa başları deyib, hansı bir divara, hansı bərk bir yerə deyib ki, bu fikri deməli, səsləndirirlər. Bu cəfəngiyyatdır və sözsüz ki, bu internet kanallarında biz görmüşük, necə ki, onu aparırlar, deməli, onu təzif ediblər. Yəni ki, bu cəfəngiyyatdır, buna nə, hansı fikir bildirmiyorlar. Məncə, yenidirəm ki, bu fikri səsləndirən insanların özlərinin deyəsin başları harasa bərk bir yerə deyib ki, onlar belə bir cəfəng bir fikir söyləyirlər. Çox sağ olun.